Salam, xoş gördük sizləri Arandan Kepeze verilişinin studiyasında. Əziz tamaşaçılar, bu günləri biz gənclər siyasəti, gənclər işinin inkişaf perspektivləri barədə diqqətinizə yeni verilişlə başlayırıq. Xatırladım ki, ötən verilişlərimizdə bir sıra məsələlərə, o cümlədən yerli idarə etmə və kənd təsərrüfatının inkişafı məsələlərinə toxunmuşduq. Bugünkü verilişimiz interaktiv diskussiya şəraitində keçəcəkdir. Bu talk show-ya biz qonaqlar dəvət etmişik. İlk olaraq gənclərin nümayəndələri bugünkü verilişimizdə iştirak edirlər. Almaniya Beynəlxalq Əməkdaşlıq Təşkilatının Cənubi Qafqazda məcburi köçkünlərin və az təminatlı ailələrin sosial və iqtisadi inkişafına dəstək layihəsinin əməkdaşları bugün studiyamızın qonaqlarıdır. Bu diskussiyamızda biz ekspert rəyləri və o cümlədən auditoriyada əyləşən gənclərin fikirlərini öyrənəcəyik və konkret olaraq bildirim ki, talk show-un əsas məqsədi müasir gəncliyin problemləri, o cümlədən məşğulluq, gənclər işi və o cümlədən beynəlxalq təcrübənin öyrənilməsi məsələlərinə diqqət yetirəcəyik. Öncə qonaqlarımızı, studiyamıza dəvət etdiyimiz şəxsləri sizlərin təqdim edeyim. Əfsanə Fərzalizadə, Bərdə, Lahiyənin Bərdə regional ofisinin əməkdaşıdır. Həmid Hüseynov, Lahiyənin Mingəçevir ofisinin əməkdaşıdır. Və o cümlədən auditoriyada əyləşən qonaqlarımızı da salamlayıram. Hər birinizə xoş gəldin deyirik. Və verilişimizin mövzusuna keçirik. İlk olaraq sualımı Əfsanə xanıma yönəldirəm. Əfsanə xanım, hal-hazırda mərkəzi Aran regionunda Almaniya Beynəlxalq Əməkdaşlıq Təşkilatının keçirdiyi layihə barədə tamaşaçılarımıza məlumat verin və layihənin əsas məqsədi nədən ibarətdir? Bu barədə qısa şəkildə bir neçə kəlmə buyurun. İlk öncə çox sağ olun dəvətiniz üçün və belə bir mövzunu müzakirə açıq elan etdiyiniz üçün. Bizim layihəmiz Alman Beynəlxalq Əməkdaşlıq Cəmiyyətinin Cənubi Qafqazda az təminatlı və məcburi köçkün ailələrinin sosial və iqtisadi inkişafına dəstək layihəsidir. Və bu layihə hal-hazırda Azərbaycanda 3 rayonda fəaliyyət göstərir. Ağdam rayonu, Bərdə rayonu və Mingəçevir şəhəri. Mingəçevir şəhərində biz iş qatarı adı altında, Ağdam rayonunda isə biz biznes məktəbi altında, Bərdə rayonunda isə həm iş qatarı, həm də biznes məktəbi altında fəaliyyət göstəririk və iş qatarlarında bizim əsas vəzifəmiz gənclərə iş tapmalarında, onların motivasiyalarını yüksətmələrində, iş tapmaq üçün olan bacarıqları əldə etmələrinə köməklik göstəririk və bu qabiliyyətləri onlara aşılamaq, öz təcrübələrimizi onlara ötürmək istəyirik. Biznes məktəbində isə əsasən biznes qurulması üçün olan belə deyək, təməl bilikləri biz onlara ötürürük ki, şəxslər müxtəlif biznes sahələri ola bilər ki, hazırda da sosial sahibkarlığa, eyni zamanda kiçik və orta sosial sahibkarlıqlara köməklik olunur dövlət tərəfindən və bizim əsas məqsədimiz budur ki, rayonda yaşayan insanlar bu fəaliyyətlərdən yararlansınlar və öz özləri sahibkar olsunlar və hər hansı bir fəaliyyətlə məşğul olsunlar. Yəni, əsas məqsədimiz bundan ibarətdir. Biznes məktəbində biz 20 nəfərə Ağdamda və Bərdədə toplam olaraq 40 nəfərlə, iş qatarlarında isə 25 nəfərlə çalışırıq və toplam bir şəhər, bir rayonda 50 nəfərə belə deyək, öz biliklərimizi bizim təlimçilər tərəfindən, ekspertlər tərəfindən onlara məlumatlar aşılanır və onlar da öz təcrübələrini inkişaf elətdirirlər. Təşəkkür edirik ətrafın məlumatı üzrə. Layihə nə qədər davam edəcəkdir? Layihə mart ayından başlayıb da artıq və 5-6 ay davam etməsi nəzərdə tutulur. Uğurlar. Çox uğurlar. Sağ olun. Həmid bəy, siz gənclər işinin təşkili ilə bağlı hansı işlər görmüşsünüz? Qısa şəkildə bu barədə məlumat verin. Ondan sonra auditoriya ilə diskusiyaya, interaktiv diskusiyaya keçəcəyik. Buyurun. Mən də istəyirəm sizin timsalınızda ARB telekanalına bizə bu şəraiti yaratdığı üçün təşəkkür edin. Ondan sonra layihə çərçivəsində bildiyimiz kimi, xanımı söylədiyi kimi, layihənin əsas məqsədi həm Aran regionunda, həm Mingəçevir şəhərində gənclərin
az təminatlı ailələrin, məcburi köçkünlərin karyera quruculuğunda iş axtarma bacarıqlarının inkişaf etdirilməsi də əsas məqsəd. Burada əsas ən vacib məqamlardan biri gənclərin iş axtararkən onların hansı işi harda axtarmaq lazım olduğunu biz xüsusi qeyd eləmək istəyirik. CV yazma bacarıqlarını inkişaf elətdiririk. Onların müsahibə, hansı hazırlamaq bacarıqlarını inkişaf elətdiririk. Və bundan sonra artıq onların tam bir işə sahiblənmə bacarıqlarını təyin etdikdən sonra onlar yönləndirilir və özləri üçün artıq yetkin bir şəxsə çevrilir ki, bunların iş tapma yönündə xeyli kömək etmiş olur. Və layihə çərçivəsində hazırda Mingəçevir şəhərində xüsus seçilmiş 25 gəncə iş qatar layihə çərçivəsində təlim keçir, xüsusi layihə çərçivəsində təlim keçirilir. Eyni zamanda həmin layihənin bizdə də 6 ay davam eləyəcək. Bu 6 ayın yekunundə ümid edirik ki, bu gənclərin işinə təminatında layihənin xüsusi rolu olacaqdır. Təşəkkür edirik. Çox sağ olun. İndi isə auditoriya ilə diskussiyaya keçirik. Və təvəqqə edirik ki, aktiv olun, fəal olun. İlk sualım auditoriyayadır. Belə deyək, auditoriyaya belə bir sualla müraciət edirəm. Fəaliyyət dövrünüzdə bu layihə başlanandan sonra və əvvəlki dövrünə müqayisədə siz hansı bacarıqlara yiyələnə bilmisiniz? Adım Dağlar Babayev. Çox sağ olun bizə belə şərait yaratdığınız üçün. Bu təlim, iş qatarı təlimi bizə əsasən mənə qrup şəklində işləməyi, yeni dostlar tanımaq və əsasən də mən şirkətlərə və dövlət qurumlarına CV verərkən anlamırdım, tam bilmirdim. İndi iş qatarının mənə bu köməkliyi oldu ki, CV yazmaq, müsahibə verməyə çox köməkliyi idi. Təşəkkür edirik. İş qatarının fəaliyyəti ilə bağlı həm də tamaşaçılarımızı maraqlandıran bir neçə suallar yenə ünvanlayacağım mən sizə. Ancaq öncə bir daha Əfsanə xanım bir ekspert olaraq, yəni bu fəaliyyətin əsas aktiv eksperti olaraq sizdən soruşmaq istəyərdim. İş qatarı təcrübəsi əvvəl olmayıbdır. Yeni bir təcrübədir və bu təcrübə mərkəzi Aran regionunda əsasən Tərtər, Bərdə, Ağcabədi, Ağdam bu zonaları əhatə edir, deyilmi? Və bu zonada televiziyaya müraciətdən əvvəl ilkin start mərhələsini necə başladınız? Bununla bağlı bir neçə kəlmə. Biz ilk öncə belə deyək, kampaniyalara başladıq. Hansı ki, bu kampaniyalar əsasən bizim kəndlərdə oldu. Biz çalışırdıq ki, kəndlərdə olan aktiv gəncləri və iş tapmaqda belə deyək, çətinlik çəkən və yaxud da iş tapmağa yönəlik olan yolları tapmaqda çətinlik çəkən iştirakçıları toplayaq. Biz kampaniyalara başladıq və daha sonra qeydiyyatla elanlar verdik və qeydiyyatları topladıq. Qeydiyyatlar topladıqdan sonra bizim belə deyək, heyətimiz vardı və o heyət öz fikirlərini bildirdi ki, bu şəxslər niyə seçilməlidir, bu şəxslərin hansı özəllikləri var, onların hansı motivasiyaları var ki, onlar gələcəkdə həqiqətən də öz işlərini qura bilərlər, öz işlərində, həqiqətən də öz işlərinin sahibləri ola bilərlər və iştirakçılar seçildikdən sonra müsahibə mərhələsi oldu. Və müsahibə mərhələsində də onlarla üzbəüz danışıqdan sonra biz müəyyən elədik ki, həqiqətən də bu iştirakçılar bizim iş qatarının iştirakçıları olmağa həqiqətən də layiqdirlər və daha sonra ilk sessiyamız oldu. İlk sessiyada biz onlara layihənin hansı formatda keçəcəyini mövzularla tanış elədik və artıq tam motivasiyalı və həvəsli iştirakçılar bizim 6 aylıq, bizlə bərabər bu 6 aylıq yolda addımlamağa başladılar və hal-hazırda da biz Bərdədə iş qatarı ilə çox gözəl şəkildə addımlayırıq. Bizim uğurlarımız olur, layihələrimiz olur və bu şəkildə inşallah ki, layihənin sonunda da hər bir iştirakçı özünün həvəsi olduğu və özünün istədiyi bir sahədə iş tapacaq. Təşəkkür edirik, minnətdarıq. Və növbəti sualım Həmid bəyədir. Əfsanə xanımın fəaliyyət göstərdiyi sahə kənd təsərrüfatı yönümlü, əsasən kənd təsərrüfatı ilə bağlı kəndlərlə işləyən bir ərazidir. Ancaq siz şəhər ərazisidir. Şəhər ərazisində, şəhərdə məşğulluq məsələsi
daha çox aktualdır, yoxsa kəndlərimizdə? Bununla müqayisəli şəkildə tamamilə vacib nöqtəyə vurğuladınız. Mingəçevir şəhəri bildiyimiz kimi respublika əhəmiyyətli 4-cü böyük şəhərdir. Bu şəhərdə məşğulluq məsələləri digər ətraf rayonlara nisbətən daha qəliz iş tapmaq olur. Lakin bizdə hədəf qrupu məcburi köçkünlər və az təminatlı ailələr olduğundan biz ilk öncə hədəf qrupun seçimlərində daha maraqlı olduq. Bizdə hədəf qrupuna xüsusi şərtlər, xüsusi kriteriyalar yox idi ki, bu hökmən ali təhsilli olmalıdır və yaxud da bunun hansısa peşə təhsili olmalıdır bitirib. Bizdə əsas kriteriyondan ibarət oldu ki, iş tapmaqda, özünə peşə seçməkdə çətinlik çəkən gəncləri müəyyən edirik. Və xanımın qeyd elədiyi kimi biz bunları birinci mərhələdə seçdikdən sonra müsahibəyə çağırdıq və ondan sonra artıq burada bildiyimiz kimi biz bunları hansısa kənd təsərrüfat imkanları olmayan bir şəhərdə biz bu imkanları təqdim edə bilmirik. Bizim əsas axtardığımız işlər kommersiya məqsədli şirkətlərdir, ondan sonra peşə yönümlü müəssisələrdir, dövlət müəssisələridir və hər hansısa xüsusi maraq yaradan bir idarələrdir ki, biz bunları da iş olaraq, iş axtarma məkanları olaraq bunları seçmişik. Daha çox da bizim burada indiki harda özümüzün olduğumuz mövqi həmin bu iş axtaran gənclərlə işə götürən müəssisələri uzlaşdırmaqdır. Belə olan halda ümid edirik ki, biz də həmin işə götürən müəssisələri dəqiq, düzgün, doğru seçəcəyik və iş axtaran gəncləri həmin təşkilat və müəssisələrə, şirkətlərə, firmalara yönləndirə biləcəyik ki, və sonda uğurlu bir nəticələyə sahib ola biləcəyik. Təşəkkür edirik. Çox sağ olun. Əfsanə xanım, bu məsələdə, yəni şəbəkələşmə, networking deyilir də, bu şəbəkələşmə sizdə necə aparılır? Çünki bu çox mühüm amildir. Gənclər əsasən internet xidmətlərindən, yəni müasir xidmətlərdən istifadə etməklə sizin şəbəkəyə qoşula və öz həyatını yenidən qura bilər. Əsasən bildiyimiz kimi pis vərdişlər işsizlikdən doğur. Yəni, asudə vaxtın səmərəli və düzgün təşkili olmadıqda gənclər pis vərdişlərə, hətta belə demək mümkünsə, hətta cinayət əməllərinə belə gedə bilirlər. Bu da cəmiyyətin sağlamlaşdırılmasında ümumilikdə ölkəmizə çox ciddi ziyan vuran bir amildir və bu baxımdan da məhz sizin layihənizi həqiqətən təqdirə layiq və alqışlanası bir layihədir. Və bu baxımdan xahiş edirəm, o şəbəkələşmə məsələsində bir neçə kəlmə ilə aydınlıq gətirəsiniz. Şəbəkələşmə məsələsində mən sizə tamamilə razıyam. Və bizdə şəbəkələşmə məsələsində, biz nəyə görə biz əsasən kəndlərə yönəldik? Biz əsasən kəndlərə buna görə yönəldik ki, burada iş tapa bilməyən şəxslərin motivasiya baxımından belə deyək, aşağı düşür onların motivasiyaları və onlar hər zaman düşünürlər ki, biz heç vaxt iş tapa bilməyəcəyik, çünki biz kənddə yaşayırıq. Və əslində, bu biz onlara göstərməyə çalışırıq ki, kənddə yaşamaqla şəhərdə yaşamaq arasında heç bir fərq yoxdur. Biz əgər öz biliyimizi daim olaraq artırsaq, biz nələrləsə yenidən məşğul olsaq, biz yenidən istər rayonda, istər şəhərdə, istər kənddə biz hər hansı bir fəaliyyətlə məşğul ola bilərik. Hətta kəndin özündə biz öz sahibkarlıq subyektimizi yaradaraq, biz hər hansı bir fəaliyyətlə məşğul ola və öz qazancımızı özümüz əldə edə bilərik. Bunun yaşla əlaqəsi belə yoxdur. Və biz mərkəzimizdə tək olaraq, belə deyək, iştirakçılara iş qatarı və yaxud da bizneslə bağlı təlimlər keçmirik. Biz eyni zamanda iştirakçılarımıza onların kompüter biliklərini artırması üçün, dili biliklərini artırması üçün onlara şansları yaradırıq. Resurs mərkəzi olur. Bəli, resurs. Və bizim mərkəz hal-hazırda tam olaraq gənclər mərkəzi olaraq fəaliyyət göstərir və biz burada müxtəlif təlimlər, müxtəlif layihələr keçiririk və biz çalışırıq ki, bizim sədamız artıq tək Bərdənin şəhərin mərkəzində yox, digər kəndlərə, digər rayonlara da yayılsın və bilinsin ki, biz artıq tək bizim müəyyən bir əhatəmiz yoxdur. Biz istəyirik ki, bütün gəncləri əhatə eləyək və bütün gənclərə öz, belə deyək, öz töhfəmizi verək və onlar da bu töhfələrdən yararlansınlar və gələcəkdə öz bizneslərini, öz işlərini qurduqda nə vaxtsa bizi xatırlasınlar ki, belə bir şey var idi. Onlar bizi motivasiyamızın ən aşağı olduğu nöqtədə tapdılar və bizə motivasiya verərək, bizi öyrədərək, bizi bu yerlərə gəlib çatmaq. Əl uzadaraq, belə demək, quyunun dibindən çəkib çıxar. Bəli, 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 tamamdır. Əhsən demək.
demək. Bizə çox ancaq bu qalır və auditoriyaya üzümü tuturam. Toxunulan məsələ ilə bağlı xahiş edirəm fikirlərinizi aktiv şəkildə bildirin. Özünüzü təqdim edin. Rauf Xanlarov, Bərdə layihənin üzvüyəm. Buyurun. Bu layihədə mən ilk öncə belə deyim ki, özümüzü inkişaf etdirməyi öyrəndim. Daxili ünsiyyət qurmağı insanlarla daha rahat şəkildə ünsiyyət qurmağı öyrənirəm. Dil biliklərimizi artırırıq, kompüter kurslarında iştirak edirik. Belə deyək, boş vaxtlarımızı nəyisə biliklərimizi artırmaqda istifadə edirik də, belə deyək. Mənim üçün belə bu kurslar çox gözəl keçir. Üzr istəyirəm, layihəyə qoşulmazdan əvvəlki vəziyyətlə, layihəyə qoşulduqdan sonraki vəziyyətinizi müqayisə edin, ona fikrinizi bildirin. Əvvəl və sonra, bu layihəyə qoşulduqdan sonra sizdə hansı dəyişikliklər oldu? Mən belə açığı deyim, passiv idim. Hı-hı. Çox elə insanlarla ünsiyyət qurmağı bir o qədər bacarmırdım. Bəli. Özümə qapanmışdım, depressiyada belə deyək, depressiya içində. Yəni, bu kursun layihənin sayəsində mən cəmiyyətə qoşulmağı öyrəndim, insanlarla ünsiyyət qurmağı öyrəndim, aktivliyi özümdə hiss eləyirəm ki, get-gedə, belə deyək də, aktiv oluram. İnşallah gələcəkdə də daha aktivləşərik. Təşəkkür edirik fikrinizə görə. Əziz tamaşaçılar, əslində gənclərin fəaliyyətlərinin öz bacarıqlarına uyğun şəkildə qurulması dövlətin də marağındadır. Gənclər siyasəti hər bir ölkənin əsas prioritet istiqaməti sayıldığı kimi, Azərbaycanda da bildiyiniz kimi Gənclər Günü, Gənclər Siyasəti ilə bağlı bir sıra normativ aktlar qəbul olunubdur. Hal-hazırda gənclər işinin təşkili ilə bağlı gənclər mərkəzləri mövcuddur, ayrı-ayrı rayonlarda, demək olar ki, rayonlarımızın hamısında və kifayət qədər müvafiq şərait yaradılıbdır. Gənclər mərkəzləri beynəlxalq təcrübədə də mövcuddur. Avropa Şurasına daxil olan ölkələrin böyük əksəriyyətinin gəncləri ilə bağlı Avropa Şurasının apardığı siyasət konkret olaraq bu istiqamətdə daha geniş təcrübəyə malik bir ölkələrin gənclər işini öyrənməkdən keçir. Bildiyimiz kimi, əsasən Avropada daha tanınmış gənclər siyasəti Strasburgda olan Gənclər Mərkəzi və o cümlədən Budapeştdə olan Gənclər Mərkəzində keçirilən tədbirlərlə müşahidə olunur. O cümlədən Azərbaycan gəncləri də beynəlxalq səviyyədə, xüsusilə Avropaya inteqrasiya sahəsində çox böyük təcrübə əldə ediblər. Əfsanə xanım, sizin layihənin özünün Almaniya Beynəlxalq Əməkdaşlıq Təşkilatı tərəfindən maliyyələşdirildiyini və bu təşkilat tərəfindən dəstəkləndiyini nəzərə alaraq, Avropaya inteqrasiya məsələsinin layihənizdə hansı yer tutduğunu xahiş edirəm bir neçə kəlmə ilə bildirin. Çox sağ olun bu suala görə. Bizdə hazırda biz, belə deyək, eyni zamanda müxtəlif təşkilatlar var ki, həmin təşkilatlar Avropa ölkələri ilə əlaqələr sayəsində qısa müddətli və uzun müddətli layihələr elan edir. Və bu layihələrdə təbii ki, dil biliyi olan şəxslər, aktivliyi olan şəxslər və müxtəlif mövzulara uyğun olan şəxslər seçilərək həmin layihələrdə iştirak edə bilərlər. Biz də daim olaraq bu layihələri iştirakçılarımızla bölüşürük və onlara bu haqda məlumat veririk. Hazırda demək olar ki, Avropanın bütün ölkələrində qısa müddətli və uzun müddətli çoxlu sayda belə deyək, layihələr var və bu layihələrdə Azərbaycandan yəni uyğun sayda insanlar iştirak eləyə bilərlər. Və biz bunları bölüşdükdə artıq iştirakçılarımızla bəzən dil bilikləri səbəbiylə, bəzən isə müxtəlif belə deyək, maraq dairəsinə uyğun olaraq iştirakçılar bunları seçə bilər və gələcəkdə bu layihələrdə istədikləri şəkildə istifadə edə bilərlər. Biz hazırda iştirakçılarımızla bunun üzərində çalışırıq və çalışırıq ki, onlarda dil biliklərini daha da gücləndirək ki, bizim getdiyimiz layihələr kimi onlar da öz rus dillərini, öz ingilis dillərini inkişaf etdirərək digər xarici ölkələrdə olan layihələrə getsinlər, o biliklərdən yararlansınlar, xarici mühit, xarici dostlar və daha çox təcrübə
təcrübə əldə etsinlər. Bizim hazırda məqsədimiz budur ki, biz inşallah layihəmizin sonunda buna nail olacaq və bizim iştirakçılarımızın arasından belə deyək, ən aktiv olanlar, ən yaxşı uğur əldə edənlər öz istədikləri layihələrə qoşula biləcəklər. Təşəkkür edirik. Həmid bəy, bir sıra gənclərlə bağlı bir sıra internet resursları mövcuddur. Yəni, beynəlxalq əməkdaşlığın davam elətdirilməsi. Məsələn, birini mən deyim sizə, Salto, yəqin ki, eşitmişsiniz, Salto Yus var. Yəni, bu şəbəkə vasitəsi ilə müxtəlif ölkələrin, dünya ölkələrin, xüsusilə Avropa Şurasına daxil olan ölkələrin gəncləri yaxından əməkdaşlıq edirlər. Hətta birgə təlimlər, bəzən Avropada müxtəlif təlimlər, o təlimlərdə olub ki, mən də iştirak eləmişəm. Yəni, o təlimlər çox gənclərin inkişafı üçün çox böyük tövbə verən bir təlimlər olur. Yəni, həmin şəbəkələrdən istifadə edirsinizmi şəxsən sizin məşğul olduğunuz ərazi? Də olan gənclər. Aydın, çox sağ olun. Əfsanə xanım qeyd elədiyi kimi, əsas məsələlərdə biz, siz vurguladınız xüsusi Avropa ölkələrində inteqrasiya, Avropada olan gənclərin layihələri ilə bağlı. Burada əsas xüsusi məqam dil bilikləri bacarığıdır. Xarici dil bilikləri olduğu halda hər bir gəncin Avropaya, dünyaya açılınadığı bir qapıdır. İstənilən dil biliyi, bildiyimiz kimi ingilis dili hazırda dünyanın belə deyək də bir nömrəli dili kimi bütün layihələrin əsas dil resursudur. Bu, əvvəllər xatırlayırsa, 100 in action proqramı var idi Salto ilə bərabər, Salto-dan əvvəl 100 in action proqramı var idi və biz öncəki bir neçə layihələrimizdə xeyli sayıdə gənclər göndərilmişdi və hazırda o layihələrdən bəhrələnib geri dönən gənclər var ki, özləri layihələr yazırlar, layihələr həyata keçirirlər və bu, həmin gənclərdə özləri artıq bir töhfədirlər. Və belə desək, kariyerə həqiqətən də elə bir məqamdır, elə bir nüansdır ki, burada kariyerə deyək ki, uğurun tək kriteriyasıdır. Yəni, insan həyatının qiymətləndirəndə onun kariyerədə olan uğurun önə çəkirlər. Bu baxımdan gənclərin biz həqiqətən siz çox dəqiq məqama toxunmuşsunuz ki, onların müxtəlif bu şəbəkələrlə xaricdə olan müxtəlif mövzu layihələ göndərilməsi təbii ki, bizim layihə çərçivəsi nəzərdə tutulur. Amma təbii ki, ondan sonra ki, hansı ki, biz onlara müəyyən bir mərhələdə, müəyyən bir səviyyədə dil bacarıqlarını təlqin etdikdən sonra, onlar o bacarıqları mənimsədikdən sonra həmin o şəbəkələrə qoşulub, o şəbəkələr kimi və digər şəbəkələr vasitəsilə beynəlxalq layihələrə çıxışını təmin eləmək bizim layihəndə ümumdə vəzifələrindədir. Təşəkkür edirik fikirlərinizə görə. Çox sağ olun. Bu baxımdan Azərbaycan bildiyiniz kimi Avropa Şurasına 2001-ci ildə daxil olduqdan sonra Azərbaycanın apardığı siyasətin özünün məqsəd Avropaya inteqrasiyadır. Mən yəni sizin diqqətinizə ona görə çatdırıram bunu ki, bu məsələdə gənclərin üzərinə çox böyük məsuliyyət düşür. Bu müasir dünyada həm iqtisadi inkişaf, həm mədəni, həm sosial inkişafı tərəziyə qoyub müqayisə eləyəndə görürük ki, dünyada inkişafın əsas göstəricisi məhz xüsusilə Qərbi Avropa ölkələridir. Yəni, təbii ki, gənclik olaraq siz də özünüzdə müqayisə eləyə bilərsiniz ki, necə olur ki, yəni həmin qitə ora daha çox inkişafa nail ola bilir. Ona görə də, yəni, belə demək mümkünsə, o inkişafın sirrlərini öyrənib, doğma ölkəmizdə də tətbiq eləmək üçün siz gənclərin çiyninə çox böyük məsuliyyət düşür. Bu baxımdan sizin sözünüz çox maraqlı olar bizim üçün. Buyurun. Məmmədova Gülnarə. Mən çox şadam ki, bu təşkilatda, belə deyək də, iştirakçı kimi eləyirəm. Yəni, mənim öyrəndiyim çox şeylər var. Çox sağ olsun ki, yəni, gənclərə belə bir şərait yaradırsınız. İş tapmaqda, gənclər özünü, belə deyək də, sübut eləməkdə, özünü göstərməkdə ki, yəni, mən bacara bilərəm. Minnətdaram. Çox sağ olun. Təşəkkür edirik. Və yenidən bu məsələnin gündəmə gəlməsi, yəni xüsusilə gənclərlə iş məsələsi bütün dövrlərdə və bütün cəmiyyətlərdə belə desək çox maraqlı olubdur. Yəni post-sovet məkanı olan ölkələrdə artıq bu proses başlayıb və xüsusilə
müxtəlif proqramlar həyata keçirilir. Youth in Action dediniz, gənclərlə fəaliyyət. Erasmus proqramı var, çox böyük, qlobal bir proqramdır. Avropa Şurası tərəfindən həyata keçirilən bu proqramda Azərbaycan gəncləri də aktiv iştirak edirlər. Və bu baxımdan sizin layihədə daha hansı fəaliyyətlər nəzərdə tutulubdur? Buyurun. Bizim fəaliyyətlərdə, biznes məktəbində və iş qatarında hər ikisində bizim dünyaya açılmaqla yanaşı, eyni zamanda Azərbaycanda olan dövlət qurumları və təşkilatlarla da bizim əlaqələrimiz olur və biz qarşılıqlı əməkdaşlıq nəticəsində biz həmin təşkilatlarla, dövlət qurumları ilə işləyirik və onlardan qonaq qismində biz öz iş qatarımıza və biznes məktəbinə şəxslər dəvət edirik. Həmin şəxslər öz belə deyək, orqanlarında olan, öz təşkilatlarında və yaxud da dövlət orqanlarında olan iş imkanları haqqında məlumat verirlər. Onlarda olan layihələr haqqında məlumat verirlər. Bu layihələrə necə qoşulmaq olar? Və təbii ki, bu layihələrə seçimlərdə artıq bizim iştirakçılarımız ilk seçim olur ki, belə bir təşkilat var və onlar gənclərlə işləyir, onları motivasiya edirlər, onlara iş tapmasında kömək olar. Biz hal-hazırda bilirsiniz ki, Azərbaycan Respublikası Gənclər Fondu məşğulluq proqramı elan edib. Və bu proqram vasitəsilə gənclər onlayn vasitə ilə işlərdə qeydiyyatdan keçə bilərlər və daha sonra onlar müsahibələrə çağıra bilərlər. Və biz də hər zaman bu elanları iştirakçılarımızla bölüşürük. Eyni zamanda qeyd etdiyiniz kimi Erasmus Plus proqramları, Youth in Action Salto saytı vasitəsilə də bizim qonaqlarımız olacaq və gələn həftə bu gözlənilir ki, artıq bizim Bərdədə iş qatarı qrupuna bu sahədə professionallaşmış və Saltonun elan elədiyi proqramlarda, Erasmus Plus proqramlarında iştirak etmiş şəxslər gələrək öz təcrübələrini bölüşəcəklər ki, yəni bir ilk dəfədən müraciət edərək heç kim heç yerə gedə bilməz. O şəxslər neçə dəfə imtina alıblar və neçə dəfə qəbul, neçənci dəfədən sonra qəbul olublar. Əsas odur ki, pes etməyəsiz və daim vuruşasız yenidən və əsas odur ki, haradasa uğur əldə edəcəksiniz. Və bu proqramlar haqqında da belə deyək, biz yeni başlamışıq və qarşıdakı aylar ərzində biz daha çox əməkdaşlığımız dövlət orqanları və təşkilatlar vasitəsilə olacaq ki, bizim iştirakçılarımız artıq digər ölkələrə və digər dövlət orqanlarında işləmək, onların elan etdiyi proqramlardan yararlanmaq şansı əldə edəcəklər. Təşəkkür edirik. Həmid müəllim, sizin şəhərdə, yəni Mingəçevirdə kifayət qədər həm qeyri-hökumət təşkilatları, fəal qeyri-hökumət təşkilatları var, müxtəlif istiqamətli, mənim aldığım məlumata görə həm gender balansı ilə bağlı, həm uşaq hüquqları ilə bağlı, təhsil ilə bağlı, media ilə bağlı kifayət qədər, belə demək mümkünsə, vəziyyət pis deyil, yaxşıdır, yəni formalaşıbdır. Bəzi regionlar var ki, orada demək olar ki, ümumiyyətlə, vətəndaş cəmiyyəti təşkilatları yox, nol səviyyəsində olur, yox səviyyəsindədir. Və məhz bu situasiyanın özü gənclərə təsir eləyən bir sahədir, gənclər işinə təsir eləyən bir sahədir. Çünki vətəndaş cəmiyyətinin inkişafı əslində bütövlükdə cəmiyyətin inkişafı deməkdir və gənclər o cümlədən yaşadığımız cəmiyyətin tərkib hissəsi kimi, əsas lokomotiv tərkib hissəsi kimi gənclərin də motivasiyasına böyük təsir eləyir. Mingəçevirdə hal-hazırda, belə deyək, gənclər fonduna layihə ilə təklif verən gənclərdiniz olubmu? Məsələn, Nayora deyək də, o böyük vətəndaş cəmiyyəti şəbəkəsidir. Bununla əlaqəniz varmı bu barədə? Qeyd eləmək yerinə düşər ki, hazır ki, dönəmdə Mingəçevir şəhərində gənclərlə bağlı vəziyyət göz, belə deyək də, çox müsbətə doğru dəyişir. Nəzərə alsaq ki, Mingəçevir Dövlət Universiteti fəaliyyət göstərir, Mingəçevir şəhərində Turizm Kolleci fəaliyyət göstərir, Mingəçevir gənclər evi ölkədə fəaliyyət göstərən ən uğurlu gənclər evlərindən biridir. Bu, həmin adını çəkdiyimiz, qeyd elədiyimiz müəssisələr gənclərin fəaliyyətində, gənclərin qeyri-hökumət təşkilatları ilə əməkdaşlıq qurmasında, öz peşə seçimində, hansı bacarıqların inkişaf etdirilməkdə, addımları atılmasında sözsüz ki, əhəmiyyəti olur.
Bir şey vurgulamaq yerinə düşər ki, indiki dönemde təbii ki, müasir texnologiyaların, kompüterin inkişaf etdiyi bir dövrdə xüsusi sosial şəbəkələrdən istifadə etmək bacarığı çox vacibdir. İstər özəl müəssisələr olsun, istər dövlət qurumları olsun, istər universitetlər olsun, burada o gənclər potensialları üzə çıxarmaq olur ki, onlar sosial şəbəkələrdən və müasir texnologiyalardan bacarıqlarından daha yaxşı istifadə edirlər. Və bu onların iş tapmaq yönündə olan fəaliyyətinə bir addım digərlərindən daha öndədir. Ona görə də biz hazırda nəzərdə tutulub, indiki mərhələdə hələ ki, nəzəri bilikləri və dil bacarıqları, kompüter bacarıqları ilə bərabər indiki mərhələdə həmin qeyd elədiyiniz dövlət qurumları ilə, qeyri-hökumət təşkilatları ilə və qeyri-hökumət təşkilatını özündə birləşdirən şəbəkələrlə indiki hələ ki, əlaqə qurma dönəmidir və növbəti aylar çərçivəsində layihənin sonuna qədər həmin təşkilatla birbaşa əlaqələr qurulacaq, onların fəaliyyət göstərdiyi, həyata keçirdikləri layihələr haqqında ətrafı məlumat alınıb, onlarla koordinasiyalı şəkildə işimizi davam elətdirməyə nəzərdə tutmuşuq. Təşəkkür edirik. Çox sağ olun. Əziz tamaşaçılar, bizdən ayrılmayın. Çox qısa fasilədən sonra yenə müzakirəmizi davam elətdirəcəyik. Əziz tamaşaçılar, qısa fasilədən sonra yenə müzakirəmizi davam elətdiririk. Dediyim kimi, gənclər fəaliyyəti, gənclərin perspektiv inkişaf imkanlarını əsasən həm beynəlxalq donor təşkilatları, həm də ölkə daxilində olan donor təşkilatları vasitəsilə reallaşdırmaq mümkündür. Bununla bağlı studiyamıza müraciət edirəm. Studiyada iştirak edən qonaqlarımız arasında da layihə yazılışında fəal olan gənclərimiz var. Buyurun, söz sizindir. Adım Dağlar. Mindyetevir iş qatarı işlətçiyəm. Birinci, gender bərabərlə bağlı. Mindyetevirdə gender bərabərlə bağlı BMT-nin 5 günlük təlimi olmuşdu və 5 günün axırında, təlimin axırında tamaşa şəklində fikirləri bütün gənclərə çatdırmaq bağlı tamaşalar keçirilmişdi. Və bu tamaşalarda həmən təlimdə iştirak edən könüllülər iştirak etmişdi. Bir də Gənclər Fondu layihələrlə bağlı əvvəlcə Cənab Prezidentimizə çox minnətdarlığımızı bildiririk ki, bizim kimi gənclərə böyük dəstək verir. Gənclər Fondu, Mindyəçəyi Gənclər Evində, Gənclər Evi nəzmində təlimlərdən biri sosial saytlarla bağlı bir təlimimiz olmuşdu və o təlimdə ideyada özüm də iştirak etmişdim. Bu sosial saytlardan necə istifadə etmək lazımdır, onlardan necə qazanc əldə etmək olar. Bununla bağlı bizim 3 günlük təlimimiz olmuşdu. Təşəkkür edirik. Studiyada ümumilikdə Gənclər Fondu və yaxud da qeyri-hökumət təşkilatları Azərbaycan Respublikası Prezidenti yanında QHT-lərə Dövlət Dəstəyi Şurasından maliyyə ala bilib, layihə həyata keçirən iştirakçılarınız olubmu? Bildiyiniz kimi, hal-hazırda, əvvəlki dövrdən fərqli olaraq, bugün qrant layihələrində iştirak eləmək üçün tam şəffaf bir mühit mövcuddur. İnternetdən müraciət etməklə öz layihəni təqdim eləyə bilərsən. Və bununla bağlı fikirlərinizi mərkəzdə oturan xahiş edirəm, siz özünüzü təqdim eləyin və bununla bağlı fikirlərinizi bildirin. Əskər Əskərov, Bərdə iş qatarı layihəsindən qoşulmuşam. Hal-hazırda biz bu layihələr əlaqədar, yəni Əfsanə xanım və bizim qrup rəhbərimiz Ülviyyə xanım Babayeva çox sağ olsun, yəni bizə öyrətdikləri əsasında çalışırıq nələrsə əldə edək və hal-hazırda bu barədə biz belə deyək, yəni hələ ki məşqlərimiz gedir, yəni işə ortaya nəsə bir şey çıxartmağa çalışırıq. İnşallah ümid edirəm ki, layihənin axırında qrup baş şəklində olsun, yaxud da müəyyən bir neçə insan birləşib hansısa bir layihəni ümid edirəm ki, inşallah təqdim edəcəyik. Biz də ümid varıq və buyurun növbəti o bir iştirakçıya.
Salam, mən Mehdizadəv Salat, Bərdər oyunda iş qatarında iştirakçıyam. Belə qeyd edim ki, iş qatarı əsasən bizə sadəcə olaraq iş tapmaq üçün və yaxud da dil birliyi falan bunlar bizə öyrətmir. Orada əlavə olaraq yeni dostlar məsəl üçün, bu da çox önəmlidir məncə gənclər üçün və həyatda olaraq yeni dostlar, məsəl üçün mən passiv idim əvvəlcə. Məsəl üçün gəldim, ünsiyyətə gec gələ bilirdim. Amma ora qoşulduqdan sonra dostlarla artıq yenidə ünsiyyətdə olaraq, məsəl üçün, təkcə ora gəlib öyrənib getmirdik. Maraqlı oyunlar da oynayırdıq, təlim gözəlləşir və yeni qonaqlarımız da gəlirdi əlbəttə. Gözəl söhbətlərdə olur. Mənim 17 yaşım var özüm və qeyd edim ki, sadəcə olaraq iç qatanında deyil, başqa layihələrdə də könüllü olmuşam. Yəni belə demək olar ki, insanın həyatı üçün məncə qurması üçün, insan öz həyatını qurması üçün böyük bir şansdır. Məncə gedib evdə oturub televizora baxmaq və yaxud da telefondan istifadə etməkdənsə, gəlib orada səmərəli vaxtını istifadə edərək gözəl biliklər öyrənib və onu təkcə özün üçün yox, digər dostlarına da öyrədə bilərsən. Və məsəl üçün cəmiyyətimizə çox böyük dəstək ola bilər. Bu qədər. Başqa təşəkkür edirəm. Başqa sözü olan var gənclərdən. Əslində gənclik, Azərbaycan gəncliyi sinəsi dolu olan, yəni sözlə dolu olan gənclik hesab eləyirik biz. Ona görə də xahiş edirəm, pasiv olmayın. Yəni bilirəm ki, hər birinizin ürəyinizdə deyiləsi kifayət qədər sözləriniz var. Buyurun xanım. Qala Aytaz, Bərdə regional iş qatarı təlimindən qoşulmuşam. Burada təlimdə iştirak etməmişdən qabaq çox şey bilmirdim və bilmədiyim şeylərdən bunlar idi ki, motivasiyayla bağlı çox şey bilmirdim və iş qatarı təlimində bunların hər birini öyrəndim. Motivasiya məktubunda nələri qeyd etmək olar, nələri qeyd etmək olmaz bunları bildim. Həmçinin də CV formasında, CV formasında nələri qeyd etmək olar, nələri qeyd etmək olmaz və bunları da bildim. Həm dil bacarıqlarını öyrəndim, kompüter kursları, ingilis dili, rus dili. Bilikləriniz var. Bəli, biliklərimiz var. Mən həm də asan xidmətdə könüllü olmuşam, hal-hazırda məzun könüllüyəm. Orada da çox şeylər əldə elədim. Orada özümə təlim kəsdim könüllülərə və könüllülər arasında hamısı bəyəndi. Həmçinin məsul şəxsimiz Şamxal Yaqubov da çox bəyənmişdi. Təşəkkür, çox sağ olun. Çox sağ olun. Uğurlar arzulayırıq. Çox təşəkkür edirəm. Başqa sözü olan, buyurun xanım. Həsənova Vəsilə, mən Mingəçevir şəhərindən iş qatar layihəsindən iştirakçıyam. Mən öz biznes planım haqqında məlumat vermək istəyirəm. Əvvəl sosial sahibkarlıq laboratoriyasından iştirakçı olmuşam və orada öz biznes planımı yazaraq təqdim eləmişəm bəli, və qazanmışam. Təşəkkür, uğurlar. Çox yaxşı haldır, təbii ki. Mən bir daha auditoriyada oturan hər birinə uğurlar arzulayıram və ümid varam ki, siz öz əldə etdiyiniz bu müsbət təcrübəni təkcə öz işinizdə saxlamayacaqsınız. Çünki belə bir misal var. Deyilir ki, xoş və yaxşı əməl paylaşdıqca artır, daha çox artır, azalmır. Adətən, tutaq ki, maddi, material bəzi şeylər paylaşanda o azalır. Ancaq bilik və təcrübə Allahın yetirdiyi elə bir neymətdir ki, onu nə qədər çox paylaşırsansa, o artır. Sənin özünə də xeyir verir. Ölkənə də, yaşadığın cəmiyyətə də xeyir verir. Və bu baxımdan məhz təcrübələrin paylaşılması çox müsbət haldır. Elə deyilmi? Bəli, mən sizin tamamilə razıyam. Mən bir şey qeyd etmək istəyirəm ki, bizim Bərdə iş qatarında olan iştirakçılar arasında hazırda da burada əyləşiblər. Yəni, onlar çox aktivdirlər və əvvəlki aktiv fəaliyyətləri də var və biz eyni zamanda onlara bunları öyrətmirik. Həm də bizim öz təlimçilik fəaliyyətimiz zamanında onlar baxırlar və götürürlər. Aytacın qeyd etdiyi kimi, Aytac asan xidmətdə eyni zamanda könüllüdür və o öz burdan əldə etdikləri bilikləri də asan xidmətdə digərləri ilə paylaşır və orada belə deyək, artıq yetişmiş bir təlimçi olaraq, yeni addımlayan bir təlimçi olaraq orada təlimlərini keçirək, digər insanlarla da öz biliyini bölüşür. Təbii ki, bu da bizim uğurlarımızdan biridir. Çox gözəl, çox gözəl. Əmit bəy, nə gözəl ki, Azərbaycanın aktiv, fəal və düşüncəli gəncliyi mövcuddur və bu bir növ insana ümid verir ki, Azərbaycanın gələcəyi, məhz gələcəyi bu gənclərin üzərində qurulacaqsa, yəni Azərbaycanda mövcud olan problemlərin asanlıqla gələcəkdə həllinə bir ümid, şans yaranır. Nə deyə bilərdiniz? Ümid varsınız ki, siz həqiqətən də Azərbaycanda təhsilli, elmli və bilikli gənclər yetərlidirmi?
Açığı ürəyimdən keçən məsələ məqamını xəbər verdiniz. Mən son günlər öz sosial şəbəkəm olan səhifəmdən uğurlu gənclər haqqında məlumatlar paylaşıram. Və şəxsi belə bir fikrim var ki, yəqin hər kəs bilir ki, son dönəmdə Azərbaycan xalqının sayı 10 milyon oldu artıq. Və mən fikirləşirəm ki, Azərbaycanda 10 milyon insanla bərabər 10 min beyin var. Bunların hər biri bir potensialdır. Və elə bir gənclərimiz var ki, bizim auditoriya oturan gənclərlə bərabər, tanımadığımız yüzlərlə, minlərlə o qədər gənclər var ki, həqiqətən bunlarla, bunların əldə elədiyi uğurlarla sabah ümid eləmək olar. Dünya inkişaf etdikcə, dünya inkişaf eləyən, qloballaşan dünyadan bizim geri qalmağa haqqımız yoxdur. Bu gənclər ki, bizdə varsa, bu gənclər, bu potensiallar, bu beyinlər bizdə varsa, sadəcə olaraq onlara bir mümbit şərait vermək lazımdır. Bu mümbit şəraitin yetişən gənclər lokomotiv olaraq, gənclər bildiyimiz kimi cəmiyyətin lokomotividir, lokomotiv olaraq bizi uğurlu bir gələcəyə, uğurlu bir sabaha aparacaq. Və bizim də gördüyümüz, tanıdığımız, onları etdiyimiz, kəşf etdiyimiz gənclər əmin eləyir ki, bizim işıqlı sabahımız var, işıqlı gələcəyimiz var və mən bu baxımdan doğrudan da rahatam, bu gənclərlə yaxşı bir gələcək qurmaq mümkün olacaq. Təşəkkür edirik. Çox sağ olun. Sağ olun. Ümid verici haldır və həqiqətən də Azərbaycan gəncliyinin inkişafı, ölkənin gələcəyi məhz bundan asılıdır. Buna nail olmaq üçün yalnız və yalnız yüksək biliklərə, həm elmi biliklərə, həm həyati biliklərə malik olmaq lazımdır. O ölkədə inkişaf, tərəqqi var ki, o ölkənin gəncliyi həqiqətən elmli və bilikli şəxslərdən ibarətdir. Dahi Nizami Gəncəvi demişkən, üstünlük elmdədir, başqa cür heç kəs, heç kəsə üstünlük eləyə bilməz. Yəni, elmdən kənar, bilikdən kənar heç vaxtı uğura nail olmaq mümkün deyil. Bu baxımdan məhz Azərbaycan gəncliyinin müasir situasiyada daha çox öyrənməyə, daha çox şəbəkələşməyə ehtiyacı var. Ona görə də mən həqiqətən bu layihəyə çox böyük önəm verməklə yanaşı, layihənin təşkilatçılarına da minnətdarlığımızı bildiririk. Xalqımız, ölkəmiz adından doğrudan da dəyərli bir işdir. Yəni, belə layihələrin vətəndaş cəmiyyəti təşkilatları tərəfindən Azərbaycanda həyata keçirilməsi çox mühüm hadisədir. Bu baxımdan, bu həm ölkə üçün, həm cəmiyyət və fərdi olaraq hər bir ailə və gənclər üçün də vacib bir amildir. Bizim artıq verilişimizin sonuna çatırıq. Həm auditoriyaya, həm də ekspertlərimizə son olaraq fikirlərini, bəlkə deyə bilmədiyi hansısa bir fikirlər qalıbsa, məmnuniyyətlə qısa şəkildə ifadə etməyə şərait yaradırıq. Mən ilk öncə sizə təşəkkür edirəm verilişinizi yaradığınız üçün və bir az mən gənclərə səslənəcəm. Əsas demək istədiyim budur ki, heç zaman motivasiyadan düşməyin, heç zaman geri addım atmayın və hər zaman çalışın ki, irəli gedəsiniz, hər zaman çalışın ki, biliyinizi artırasınız. İnternet dünyasıdır, texnologiya dünyasıdır. İnternetdən istifadə edərək, sosial şəbəkələrdən istifadə edərək öz biliyinizi çox rahat şəkildə genişləndirə, daha da inkişaf elətdirə bilərsiniz və bu bilikləri nə qədər ki, siz öz ətrafınızla paylaşırsınız, dünya daha da gözəlləşəcək və daha gözəl dünyada yaşaya biləcək. Mənim sizdən xahişim budur. Heç zaman geri addım atmayın və hər zaman irəli baxın, irəli doğru addımlayın. Sağ olun, Əfsana xanım. Sağ olun. Həmid bəy, buyurun, siz. Rast ki, Əfsanə xanım üzün gənclərə tutdu, mən də ondan geri qalmayım. Doğrudan da nə qədər ki, gənclik var, bir dənə xüsusi məqam qeyd edeyim. O paylaşdığım, bayaq dediyim, paylaşdığım gənclərin içində bir Azərbaycan gənci, bildiyimiz beynəlxalq böyük təşkilat NASA-da işləyir, dəyəri 2 milyard olan teleskop kəşf edib. Yəni, bu bir Azərbaycanlıdır. Yəni, sizin sıralarınızdan çıxan biridir. Bundan əlavə, 2000 gecəvirdən və başqa 15-17 yaşında olan gənclər var ki, bunlar dünyanın ən böyük universitetlərindən, dünyanın ilk yüzlüyünə düşən universitetindən böyük məbləğli təqaüdlər alırlar və həmin universitetdən öz təhsillərini davam elətdirirlər.
Mən əminəm və əminliklə deyirəm ki, siz də heç onlardan heç yerdə qalmırsınız. Təhsilin arxası ilə getmək lazımdır, elmin arxası ilə getmək lazımdır, öz bilik və dil bacarıqlarınızın arxası ilə getmək lazımdır. Bu zaman kariyeranızda özünüz təmin edə biləcəksiniz. Həm ölkəmiz üçün, həm bəşəriyyət üçün böyük nailiyyətlər sizin əlinizin içində olacaqdır. Hər birinizə uğurlar arzulayıram. Sağ olun, Əhməd bəy. Çox sağ olun. Mən də sizlərə təşəkkür edirəm ki, həqiqətən ümid verici haldır ki, gənclərin, belə potensiallı gənclərin bu layihədə fəaliyyəti təmin olunubdur. Beləliklə, bizə ayrılan vaxt sona çatır. Əziz tamaşaçılar, sağ olun, sağlıqla qalın. Növbəti görüşlərdə görüşənədək.